Bakı 2015 birinci Avropa oyunlarında boks yarışlarında ölkəmizi təmsil edən Mingəçevirdən olan Pərviz Bağırov növbəti döyüşünü keçirib. 8-1 finalda Moldovalı Vasili Belus üzərində qələbə qazanan Bağırov bu dəfə Almaniyalı Abbas Brau ilə münasibətlərinə aydınlıq gətirib. Döyüşün startından təşəbbüsü ələ alan həmyerlimiz bunu sona dək davam etdirib. O, Braunu 3-0 hesabı ilə məğlub edib. Beləliklə, Mingəçevir boks məktəbinin yetirməsi yarım finala vəsiqə qazanıb və Bağırov bununla ən azı bürünc medalı özünə təmin edib. Boksumuz finala gedən yolda Böyük Britaniyalı Josh Kelly ilə üz-üzə gələcək. Qarşılaşma iyunun 26-sında saat 13:45-də start götürəcək.